3-4 gün ərzində qəhrəman, əsas qadın qəhrəman deməli internet sosial şəbəkələrdə, o da Maral Tahir qızıdır, artıq studiyamızda qonaqdır. Sabahınız xeyir olsun Maral xanım. Sizləri salamlayıram. Ekran qarşısında olmuşam bütün tamaşaçılarda. Maral xanım, siz çox populyarsınız, sizə bizim show biznes aləmindən belə də orada bizim müxbirimiz İsa da gələcək, çox istəyirsiniz sizinlə danışmaq. Maral xanım, özünüzü Sərtezdə necə hiss edirsiniz? Yaxşı. Biraz bağışlayın onlar, biraz da yalnızız bilirsiniz ki. Məktəb açılıb, yəni probka idi, biraz qaça-qaça gəlmişəm. Ziyanı həyəcanlıyam. Həyəcanlısın ama çok güzel görürsünüz. Müğənlər adı səhər neçədə dururlar, siz neçədə oyanırsınız? Mən saat 7-də qaldırmışdı, mən elə bilim saat 9-da yerdən çıxmalı, nə düşünmüşdüm? Mən mazarlıq eləmişim, saat 7-də bağışlayın. Biraz 7-yə qalmışam, 8-ə qalmış qalmışam. Abi, mənə sizinlə tanışılıq vermək istəyirəm. Mən Aytan Səfərova, Salam Azərbaycan proqramının aparıcısı layihə rəhbəri, bizim Xəyal Azəroğlu idman müxbirimizdir. Bu, İsə Şükürovdur, bütün show biznes aləmi, bəli, bir-birinə vuran şəxsdir. Bu, bizim Samirdir, onu biz yanğın söndürən Samir deyilir, amma son informasiya texnologiyaları sayısında yenilikləri çatırır. Görün, necə gözəl olanların əhatəsindəsiniz. Və Natiq Naləoğlu bizim Sərtizdən xəbərçimizdir və belə deyib, bəzən Duna məsələn masaj salonuna təzə çıxı və onun materialı bir gün ərzində artıq minlərlə tamaşaçı 10 min bəli tamaşaçı izləyib bələ sosial şəbəkələrdən. Odur ki, o da haradasa sosial şəbəkə qəhrəmandır. Maral xanım, necə oldu ki, bax, Maral Tahir qızı bəzən, belə deyək, çox bağcı bir dairədə tanınırdınız, amma birdən-birə yatdınız, durdunuz və artıq hamısı mərəzdə danışır. Bütün media işçilərinə ürtüşüyüb qırdım bildirirəm. Düz olar, nəsə biraz iraqlar çıxdılar. Niyə? Nəsə mənim o reklamıma görə, özüm reklam elədiyinə görə. Yəni, mən bu sənətə iddialıyam. Yəni, gəlmişim, sənətimi sevirəm. Mənim ürəyimdən, içimdən gələn səs var. İçinizdən gələn səs var? Bəli, bəli. Ürəyinizdən gəlir o səs? Yox, içimdən gəlir yəni. Yox, dedim, bəlkə səhər ki, bəlkə gələn səs. Həm ürəkdən gəlir, həm içərdən gəlir yəni. Qarnı orada da adıdan olur belə, mədəni gəlir. Amma hər halda tam zarafatdan kənar, indi bizim uşaqlar da suallar var, çünki mən təkik... Necə oldu ki, siz belə başa düşdürüz ki, sizin səsiniz var və mən durum sənətə gəlim. Yəni, 2 il öncə, 3 il öncə, yəni bunun fərqinə varmadınız ki, sizin səsiniz var, məhz bu il siz. Mənim səsim var, mən çoxdan bu, deməli, sənətlə məşğulam, təzə məşğul deyiləm. Sonra gördüm, mən nəsə efirə çıxmaz biraz problemlər var, çətindir, imkan yoxdur. Yəni, icazə vermirlər hər adamın efirə çıxmağa. Yəni, mən müraciət eləmişəm. Kim icazə vermir? Yox, yəni bu... Olur elə şeylər. Yəni, bəzən kimisə köməklə çıxırsan, olur o. Yəni, siz sponsorsuz çıxırsınız. Mən hər zaman özüm-özümə sponsorluq eləmişəm. Özünüz-özünüz, çətindir show biznes aləmində, indi hətta kişi müğənnilərində sponsorları var. Bu, belə kişi... Düzdür, çətindir, yəni demək olar ki, mən o qədər səsimi, yəni oxumağımı, səsimi hava o qədər istədiyim kimi çatdırmamışam. Mən sual vermək istəyirəm ki, bu çatdırmağınız üçün, yəni səsinizi xalqa çatdırmağınız üçün sizə hansı dəstək lazımdır ki, siz daha da belə qabağa gedəsiniz, belə yəni ki, bir çıxasınız, belə bir ki, Hollywoodda-sınız və yaxud da ki, hər hansısa bir Amerikada səhnədəsiniz və performans göstərəsiniz bir səhnədə. Çox sağ olun, təşəkkür edirəm. Mən deməli, gözəl mənim üçün musiqçilər lazımdır, gözəl səs yazan lazımdır. Yəni, müasir dəbdə səs yazma studiyaları olsun. Ki, yəni, o səsi cilalarını təmiz yaza bilsin. Yəni ki, bizim səs studiyaları sizə bu imkan... Mən səsimi Azərbaycan Dövlət Fondunda yazdırmışam, Azərbaycanda. Mənim səsimi oranın direktoru Mübariz Tağıyevdir, bilirsiniz yəni. O vaxtı mən yazılanda köhnə səs aparatları idi. Sıradan çıxmış aparatları idi yəni. Mən məcburən yazdırmışam oradan. Ki, heç olmasa, yəni, səsimi yazdırım. Mən buradan Adil Bağırova, Əhsən Dadaşovadan Xalq Çalar Alətlərinin Ansamblının rəhbər Adil Bağırova böyük təşəkkürlərimi bildirirəm. Çox böyük. Həm çox gözəl insandı, həm də ki, çox gözəl musiqiləri bilir. Yəni, mən onu orada gördüm, o çox həvəslə, mən onu oxuyanda çox həvəslə, o ansamblı elə bir ki,
köməkli eləyirdi ki, bu xanım oxusun. Bəli, o texnologiyadan dediniz, dediniz ki, o milli font, qızıl fontda yazılanda, son texnologiyalarla yazılır. Yəni, köhnə aparat idi onda, indi təzələnib aparatda. Bu texnologiya dediniz, mənim öz sahə yadına düşdü, bu texnologiya sahəsi. İndi axı müxtəlif proqramlarla təmiz, səsi tonunda tənzimləyirlər, təmizləyirlər də. Hətta xüsusi mikrofonlar var ki, səsin əsməsinə imkan vermir, hərəkətlər rəqs edən vaxtı o canlı oxuyur. Yəni bir sözlə, yəni, bu var, bunun imkanı var. Mikrofon özü oxuyur sadəcə olaraq. Bəs sizcə Azərbaycanda yoxdur bu? Azərbaycanda var. Mən demirəm ki, yoxdur. Mən sadəcə olaraq o qızıl fontda yazdırmışam. Oranın deməli siz o musiqiyə də yəqin qulaq asırsınız. Görürsünüz, musiqi də təmizlənməyib. Yəni onu yəqin ki, bəzi dinləyicilər onu başa düşürlər. Mənə rəylərdə bəzi yəqin. YouTube-a baxmışsınız siz özü, internet ümumiyyətlə izləmişsiniz videolarınızı? Bəzilərini xəbərlərinizi. Xəbərlərinizi necə? Çünki siz əsasən sizin barədə xəbərlər internetdə yayılmağa başladı. Bəli, bəli. Biz internet vasitəsilə sosial şəbəkələrdə bizim ən aktiv userimiz bəli sosial şəbəkələrdə İsadır, deməli Xəyaldır, Natiqdir və Samirdir. O cümlədən mən, yəni aynı üstün ümumiyyətlə ən aktiv userlər burada oturub. Ümumiyyətlə siz özünüz sosial şəbəkə userisiz, Maral xanım. Sosial şəbəkənin useri. Facebook-da varam, Mailer-da varam, Google-da varam, YouTube-da varam, yəni. Yəni özüm, mən keçən il yəni bu interneti almışam ki, bəs adı nədir? Heç olmasa bu internet vasitəsilə isə harasa səsini kimisə çatdırım. Maral xanım, siz necə fikirləşirsiniz? Əsas nə səbəb oldu ki, siz birdən-birə belə internetdə xüsusilə siz bilirsiniz, indi sosial şəbəkələr artıq zəmanəsidir, belə populyarlaşdınız? Nə? Mən sadəcə olaraq, mən adı nədir, girdim ora, mən də xahiş elədim, yəni yanvar ayında mən bəzi sürgülərimi yerləşdirmişəm. Yəni o qədər interneti bilmirdim, mənim qardaşımın oğlu mənə biraz da düymələri basmağı kömək elədi. Prodüserlərinizi onda oynayıb. Yox, eləmiyim, sadəcə interneti biraz da örgətdi, yəni bir-iki dərə. Ondan sonra bu uşaq yəni bizim evdə olurdu. Mən də fikirləşdim ki, nəyə inəmək lazım, yavaş-yavaş bunları yəni özüm öyrəndim. Sonra o Qoblə səhvəsində var, ikinci səhvədə o mahnıları mənim özüm yükləmişim. Özünüz yükləmişsiniz. Yox, Qovledən YouTube-a ötürmüşəm yəni. Bir sual verəm, siz qızıl fonddan dediniz ki, var. Siz hazırda belə çıxır ki, ATV-nin solistisiniz, yoxsa yox? Ya, olmasız. Yox, mən deyə bilmərəm, mən oranın qanunu solistiyəm. Yəni, orada mən əmək haqqı almıram, amma mənim orada 3 dənə mahnım olubdur. Adil Bağırov onu, yəni, ansamblını onu ifa eləmişəm. Onu ifa eləyəndə mən oradan maaş almışam, qanar almışam. O qanar mənim üçün çox əziz oldu. Bəs niyə ATV-nin dövlət kanalının solisti olmaq fikrində deyilsiniz? Yəni, dövlət konsertlərində, tədbirlərində Maral Tahirqızının bu qədər sevənləri var, iştirak eləyəsiniz? Yəni, istəyərəm yəni. Bəki maaş azdır, ona görə getmirsiniz. Necə? Bəki maaş azdır, ona görə getmirmək istəmirsiniz. Yox, mən bəzən görürsən ki, bəzən harasa gedirəm, gedəndə mən bilirlər ki, səsim var, hiss eləyirlər, səsimi alırlar. Bəzən mən oradakı mənə verilən qanardan mən intin eləmək istəyirəm, onu mənə verməsinlər, amma səsimi almasınlar. Maral xanım, bundan başqa yəni siz bu yaxınlarda bir müsahibə edəmsə, doğrudan millərlə, bir neçə saat ərzində millərlə insan sizi izləyir, bu doğrudan da nonsensdir. İndi biz İsa'nın kiçik bir reportajına əlbəttə ki, baxacaq, marallarla bağlı biz bu haqda da danışacaq. Amma hər halda siz bu yaxınlarda müsahibələrinizdə, siz bilirsiniz ümumiyyətlə nəyə görə mən tarlanmam burada. Siz müsahibələrindən birində demişsiniz ki, hansısa insan demişdi ki, deyir, show business-ə gəlmək üçün mənim tarımın altından keçmək lazımdır. Ağa qardaş müəllim, Qəzənfər Abbasovun konsert misteridir. Yəni, orada tarda ifa eləyirdi. Ay, siz ağa qardaş müəllim, bəli. Və onu yaxın mənə dedi ki, ağın qızına deyir ki, gəl mən tarımın altına. Yox, gəlincə səslər mənim tarımın altından keçir. Amma sizin səsiniz kimi səs mənim tarımın altından keçməyib. Bəli, ona görə biz sizə bugün təklif edəcək bizim tarımızın altından keçmək. Ağa qardaş müəllim, tarımızı saxlayın, xaric eləyirəm. O səslər də xaric eləyirəm, tarımızın altında qalsın, bəli. Amma hər halda maraqlam, siz deyirsiniz ki, səsiniz 6 oktavadan da xaricdir. O nə deyilən şeydir? Yəni, mənim səsimi yoxlayıblar ki, bəs bunun görə səsinin tonu hara gedir, zili hara gedib düşür. Bəli, hara gedir. Yəni, bilməyib, yəni, hara gedir. Ola bilsin, yarım son, çox zəhərləsi o xalqdır. Ondan ifadəyə çıxmayacaq, mən onu bilmirəm. Ola bəkədə necə, yəni, o tar sınıbdır, yəni, sinir. Tarın sınıbdır, sizə o da əmanətlə.